Türk sənət musiqisinin məşhur ifaçısı 42 yaşlı Aziz Taşdan həyat yoldaşı Özgür və iki qızı Nujin və Şirin ilə birlikdə Adıyaman'da baş verən dəhşətli zəlzələdə həlak olublar. Sfera Az Türk mətbuatına istinadən xəbər verir ki, onların cansız bədəni bir-birlərinə sarılmış vəziyyətdə tapılıb. Sənətçinin ailəsi ilə bircə nəşi Adıyamandakı Memar Sinan yeni məhəllədəki evində tapılıb.